Amma 2-də nə deyir? Does he have to get up early? Onlar erkən qalxmalıdır. Does he have to inform everybody here? Onlar burada hər kəsi məlumat verməlidir. Aha, 9-cu testimizi Fidan desin. Fidan, buyur, 9-u denə. Burada 9-da Hı -hı. bir səhvdir. Have enough. 2, biri Afərin. 2-dir, Afərin. Hə. biri də 4-dür. Ay, sağ ol. Afərin. Bax, deyir ki, do you have enough information? Bir də you needn't wear. Modal nə zaman olur? Modal o zaman olur ki, özü bu testdə belə gəlir qarşımıza. Choose the correct sentence with the modal verb. Yəni nə deyir orada? Deyir ki, modal feil olan cümlələri nə edin? Modal feil olan cümlələri seçin. Have enough information-da ikinci bir hərəkət yoxdur. Amma needn't wear-da bir needn't var, bir də wear var. Yəni wear feilinin əvvəlində gələn needn't həmin hərəkətə münasibət bildirir. Yəni you needn't wear a suit to the party. Şənliyə nə geyinməməlisən? Şənliyə kostyum geyinməyinə ehtiyac yoxdur. Aha, 10-cu testimizi zəhmət olmasa izah eləsin. 10-cu testi Ramal. Ramal deyir ki, onda 2, 4. Bəli, afərin. 2, bir də 4. Tam ətraflı şəkildə bizə izah edə bilərsənmi? Nəyə görə 2, 4-dür? Bəli. Nəyə görə 1 və 3 deyil? Buyur. Birdə have-dən sonra enough gəlib feil deyil. İkincidə needed-dan sonra send gəlib yollamaq, bu feildir. Üçüncüdə has-dan sonra a lot of gəlib feil deyil, səhvdir. Dördüncüdə have to-dan sonra leave gəlib, çıxış feildə çıxış.